Daşkəsəndə yük maşını aşdı, ölənlər var. Daşkəsən rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyinə istinadən xəbər veririk ki, rayonun ərazisində MA3 markalı yük avtomobili yol kənarında aşıb. Hadisə yerinə cəlb olunan Gəncə Regional Mərkəzinin xilas ediciləri sıxılı vəziyyətdə qalan 1971-ci il təvəllüdlü Süleymanov Şahin Abbas oğlunun meydini deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər.